Siz bu gün Azərbaycan Respublikasının baş prokuroru vəzifəsinə təyin edilirsiniz. Ümid edirəm ki, bu yüksək etimadı doğrultacaqsınız. Siz prokurorluq orqanlarında 30 ildən çoxdur ki işləyirsiniz. Hələ Sovet dövründən bu işə başlamışsınız və son 6 il ərzində Azərbaycan Respublikası baş prokurorunun müavini vəzifəsində çalışırsınız. Ümid edirəm, əldə olmuş təcrübə sizə imkan verəcək ki, prokurorluq orqanlarının işinin təkmilləşdirilməsi və islahatların dərinləşməsi istiqamətində nəticələr əldə edilsin. Qafqaz İnfo xəbər verir ki, bu fikirləri Prezident İlham Əliyev mayın 1-də Azərbaycan Respublikasının baş prokuroru Kamran Əliyevi video formatda qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, bütün sahələrdə olduğu kimi prokurorluq orqanlarında da daha geniş miqyaslı islahatlara ehtiyac var. Bugün Azərbaycanın hər sahəsində islahatların nəticələri vətəndaşlar tərəfindən yüksək qiymətləndirilir. İslahatlar yeniləşmə, yeni yanaşma, müasir şəraitə uyğunlaşma deməkdir. Biz islahatlar aparmaqla ölkəmizi gücləndiririk və ölkəmizin gələcək dayanıqlı inkişafını şərtləndiririk. Tərəqqi islahatlarsız mümkün deyil. Ona görə hüquq mühafizə orqanlarında da digər sahələrdə olduğu kimi islahatlara böyük ehtiyac var. Ümid edirəm ki, Azərbaycan Respublikasının prokurorluğu bu islahatların aparılmasında uğurlar qazanacaq.